Facebook və Instagram sosial şəbəkələri Rusiyanın Ukraynaya təcavüzü ilə bağlı qeyri-adi addım atıb. Sosial şəbəkə istifadəçiləri müharibə ilə bağlı mesajlarında Rusiya hərbiçilərinə qarşı zorakılığa, habelə Rusiya Prezidenti Putini və Belarus Prezidenti Lukashenkonu öldürməyə çağırış edə bilərlər. Qeyd edək ki, bu qərar Rusiyada ciddi narazılıq doğurub. Rusiyanın Vaşinqtondakı səfirliyindən bildirilib ki, Facebookun qərarı agresiv və cinayətkar xarakter daşıyır, Rusiyalılara qarşı düşmənçilik və nifrəti təbliğ edir. Rusiya səfirliyi Facebookun ekstremist fəaliyyətinin dayandırılmasını və günahkarların məsuliyyətə cəlb olunmasını tələb edib. Ukraynanın Volin əyalətindəki Lutsk şəhəri Rusiya ordusu tərəfindən hücuma məruz qalıb. Nəticədə 2 nəfər ölüb, 6 nəfər yaralanıb. Bu barədə məlumatı Volin vilayət dövlət administrasiyasının rəhbəri Facebook səhifəsində paylaşıb. Bugün səhər saatlarında Rusiya Federasiyasının ordusuna məxsus bombardımançı təyyarə tərəfindən 4 raket hava limanına buraxılıb. İndiyə də həlak olmuş 2 hərbiçi tapılıb. 6 nəfər müxtəlif xəsarətlər alıb. Rusiya Federasiyasının 29-cu Şərq Hərbi Dairəsində Əlahiddə Ümumi Qoşun Ordusunun komandanı Ukrayna ərazisində öldürülüb. Bu barədə məlumatı Ukrayna Silahlı Qüvvələri yayıb. Qeyd edək ki, martın əvvəlində 41-ci Ordu komandanının mavini General-Mayor Andrey Sukhoves Ukrayna döyüşlərində ölüb. Ukraynanın Şimal Operativ Komandanlığı Facebook səhifəsində yaydığı məlumata görə Ukrayna Silahlı Qüvvələri Çernigov vilayətinin 5 yaşayış məntəqəsini azad edib. Rusiyanın Müdafiə Naziri Sergey Shoigu ölkənin Təhlükəsizlik Şurasında çıxışı zamanı bu sözləri deyib. Müxtəlif ölkələrdən çox sayda könüllülərdən müraciətlər alırıq. Bunlardan ən çox 16.000-dən artıq yaxın şərq ölkələrindən gəlib. Bu müraciətlərə müsbət cavab verməyə doğru hesab edirik. Həm də həmin şəxslər pul söhbəti etmirlər. Ukraynanın Müdafiə Naziri Aleksey Reznikov xalqa müraciət edib. Nazir cəbhədə vəziyyətin çətin olduğunu açıqlayıb. Onun sözlərinə görə Rusiya qoşunları say baxımından çox olsa da, artıq təşəbbüsü itiriblər. Mariupolda vəziyyət çox gərgindir. Ruslar əsl soyqırım törədir. Biz humanitar dəhlizlərin açılmasına çalışırıq. Lakin bu çox çətindir. Çünki Ruslar rəsmi danışıqlar zamanı da şəhəri bombalayır.